Türkiye Silahlı Qüvvələrinin Azərbaycandakı xüsusi komandanlıq qrupunun komandanı generalpolkovnik Bəxtiyar Ersayev, Azərbaycan Müdafiə Naziri generalpolkovnik Zakir Həsənovun müşaviri təyin edilib. Pravda az xəbər verir ki, o Müdafiə Nazirliyinin bugün keçirilən kollegiya iclasında məhz Zakir Həsənovun müşaviri kimi çıxış edib. Bəxtiyar Paşa Azərbaycan ordusunun Türkiyə modelinə uyğunlaşdırılması istiqamətində görülən işlərdən, aparılan islahatlar nəticəsində əldə edilən yeni nailiyyətlərdən danışıb.